Após Kasım'ın 1986 yılına Tunus 7'si Zengibasar rayonunun Rehime Bad kentinde anadan olur. 6 yaş olanda atasını itiren Abbas Kasım ailesiyle birlikte 1988 yılında Noyabr ayında Ermeniler tarafından Dolma rayonunda götürülür ve Kasımovlar ailesi Binəqədi rayonunda yaşamaya başlar. 1993-2002 illərdə Binəqədi rayonunda 157 nömrəli tam orta məktəbdə təhsil alır. 2003-2007 illərdə isə Milli Təhlükəsizlik Nazirliyi Heydər Əliyev adında akademiyasına təhsil alır. Azərbaycan ordusunun sərhəd qoşunlarının mayoru olan hərbi pilot Abbas Qasım 2020-ci il sentyabr 27-də Azərbaycan silahlı qüvvələr tərəfindən Ermənistanın işğal altında olan ərazilərin azad edilməsi və Azərbaycan ərazisinin bütövlüyü bərpa olunması üçün başlayan vətən müharibəsi zamanı şüurlu azadlıq uğrunda gedən döyüşlərdə savaşın. Abbas Qasım sentyabr 27-də füzulu döyüşlər zamanı baş leytenant Xalid Gözəlov ilə birgə şəhid olub. O, 2-ci Fəxri Xiyabanda dəfn olub.